Salam əziz tələbələr və valideynlər. Deməli, bizdə durum nə yerdədir? Bəzi uşaqlar artıq imtahan verib, nəticələri bəllidir. Bəzilərinin balı superdir, 600-dən yuxarıdır. Bəziləri uşaqlar 100 balı keçib, bəziləri keçməyib və hər kəsi kodlaşdırma problemi narahat edir. Bəziləri deyirlər ki, artıq imtahan vermişik, nə vaxt kodlaşdıraq və s. belaq. Ümumiyyətlə, mən izah edim ki, kodlaşma prosesi nədir və bu proses necə aparılmalıdır? Bunların hamısını izah edək və valideynlər deyir ki, məsələn, gələk sizinlə danışaq, bunların hamısına birbaşa cavab verin ki, biləsiniz. Baxın, uşaqlar, birinci, ən birinci iş abituriyent jurnalları çıxmalıdır. Abituriyent jurnalınız çıxmalıdır. Yəni, bunu ya özünüz edirsinizsə, özünüz alırsınız, özünüz eləməyəcəksiniz heç bir şey, əlinizə heç toxundurmayacaqsınızsə, kimin yanında kodlaşdırırsa, onda olmalıdır bu abituriyent jurnalı. Abituriyent jurnalları nədir? Yəni, məsələn, abituriyent 4 jurnalı var. Bu jurnalın sizə 2 nüsxəsi lazımdır. Bir, 2023 keçən ilki. Bir də 2024. Bu ilki. Məsələn, məndə 2022 var, 2023 var, amma 2024 çıxmıyor. Bu niyə lazımdır, bu abituriyent jurnalı? Bu abituriyent jurnallarında plan yerləri. Hər fakültəyə nə qədər plan yeri var, o qeyd olur. Siz baxırsınız ki, məsələn, əvvəlki ilə müqayisə aparırsınız ki, tutaq ki, hər hansı bir fakültədə və ixtisasda nə qədər yer dəyişimi var. Məsələn, deyək ki, açdınız Bakı Dövlət Universiteti fizika müəllimliyi. Baxdınız ki, keçən 2022-ci ildə, deyək ki, 150 yer ayrılır. Sonra açırsınız, bu ilin jurnalı, nə deyək ki, bizə bu ilin yoxdur, 2023 açdı. Baxırsınız ki, fizika müəllimliyi yenə də 150 yer ayrılır. Yəni, plan yerində dəyişiklik yoxdur. Siz bütün ixtisasları belə araşdırmalısınız ki, hansı ixtisasları istəyirsinizsə, onların plan yerində nə dəyişiklik? Plan yerindəki dəyişiklikdən savayı, siz baxmalısınız dövlət sifarişli yerlərin sayı necə dəyişir? Əvvəlki nə qədər idi? İndi nə qədər? Bu plan yerlərinin sayı, dövlət sifarişli yerlərinin sayı ballara təsir edir. Yəni, balların artmasına və ya azalmasına gətirib çıxara bilər, ya da ola bilər ki, heç bir şey dəyişməz. Plan yerlərini araşdırmamsansa, artıq kodlaşmaya başlamaq mümkün deyil. Yəni, bu jurnal olmalıdır ki, başlayasın. Bundan başqa, ixtisas seçimi zamanı nələrə diqqət edilməlidir? Bu haqda jurnallar çıxacaq. Məsələn, sizdə də yenə də ikisi olmalıdır. Bunun birinin olması mənasızdır. Yəni, sizdə həm əvvəlki il olmalıdır, həm indiki il olmalıdır. Məsələn, 2022 və 2023 var bizdə, 2024 də çıxacaq. Baxmalısan ki, 2022-də Azərbaycanda hansı vəziyyət olur? Məsələn, tutaq ki, 2022-ci ildə baxırsan ki, 690-700 arası ikinci qrupda bir nəfər də olur. Sonra açırsan 2023-ü, tutaq ki, baxırsan ki, aha, 690-700 arası bir nəfər. Hə, bu bütün bal intervallarındakı dəyişikliklərə baxırsan. O dəyişikliklərdə də balın artıb azalması bəlli olur ki, bal artacaq yoxsa azalacaq. Durum nə yerdə olacaq? Bu jurnalların yoxdursa, kodlaşdırma aparıla bilməz. Bundan başqa abituriyent 2 var. Abituriyent 2-də də keçən il formalaşmış ballar var. Bəzi valideynlər deyir ki, məsələn, bu il formalaşmış balları göstərin bizə. Bu il bal olmayacaq. Siz əvvəlki ilin balına baxacaqsınız. İxtisas seçimi zamanı nələrə diqqət edilməlidir? O jurnallar olmalıdır sizdə, o jurnallara baxmalısınız. Bu iki jurnala əvvəlki ilindən müqayisəsini aparmalısınız. Bir dənə jurnalla heç nə aparanmazsa, yəni bir dənə jurnal olsun da heç bir məna kəsb etməyəcək. Yəni, sizə əvvəlki ildə lazımdır, bu ildə lazımdır. Bundan başqa 2023-ün abituriyent 4-ü lazımdır sizə, 2024-ün abituriyent 4-ü lazımdır. Və bundan sonra demək olar ki, uşaq harasa düşəcək ya düşməyəcək, bal artacaq, artmayacaq. Əfsuslar olsun ki, bəzi adamlar pul qazanmaq xatirinə dezinformasiya yayır, yalan xəbər yayır. Məsələn, deyir ki, İyul ayında artıq kodlaşmanı qutarmalısan, bitirməlisən, başqa yolu yoxdur, qutarmadın və salam çöldə qaldın. Və ya
Deyək ki, avqustun 15-dən 25-nə kimi kodlaşmadırsa, başladısa, indi bilmir ha vaxtına qədər nə vaxt. Sadəcə deyirik. Deyək ki, 15-dən 25-nə kimi. Deyirlər ki, 15-i birinci eləsən, daxil olasan, sonuncu eləsən, daxil olmayacaqsın. Bu da absurd bir fikir. Yəni, bunun birinci, ikinci, üçüncü, dördüncü və ya 15-ci kodlaşdırmaq mı? Yəni, gün ərzində. Heç bir əhəmiyyəti yoxdur. Kimsə 200 balla birinci kodlaşdırsa, kimsə 690 balla ən axırıncı günün ən axırıncı saniyəsində kodlaşdırsa, sizcə 200 bal daxil olacaq, yoxsa 690? Əsas bal üstünlüyüdür. Əgər sənin balın 690-dırsa, eyni yerə 200 balla, belə deyək ki, rəqabətə girmişsin, sahibin də ki, 690-ı götürəcək də, kimdə 200-ü götürə? Yəni, burada məntiqli davrana və səbirli davrana. Əfsuslar olsun ki, o yalan xəbərlər, həmçinin valideynin streslər hamını həyəcanlandırır və başlayırlar uşaqlar o yalan şairlərə inanmağa ki, yəni, bu dəqiqə kodlaşma başlamalıdır, bu dəqiqə həll olunmalıdır. Və indi növbəti sual uşaqlar. Deyirsiniz ki, hansı fakültədə keçid nə qədər olacaq? Məsələn, bu fakültə ilə keçmək mümkündür mü bu balla, yoxsa yox? Bunu da indidən heç kim deyə bilməz. Ki, burada bu keçid belə olacaq. Bunu jurnal çıxmayıb. İxtisas seçimi zamanı nələrə diqqət yerinə yetirmək lazımdır. Onlar çıxmayıb. Bunlar çıxmamış. Kimsə sizə deyirsə ki, narahat olmayın, vəssalam, sənin 155 balın var, mən də səni 100% daxil eləmişəm. Bu adam şarlatandır. Yəni, sizi açıq aydın anladır. Yəni, belə dezinformasiyalara inanmıyor. Mümkün deyil ki, heç bir hesablama aparmadan oturub hansısa fakültənin keçid balı altında fikir söyləyəsin. Bütün imtihan prosesi tutaracaq. Bütün testlər yoxlanacaq. Testlər yoxlanandan sonra apellyasiya olacaq. Apellyasiyada baxılacaq. Ondan sonra jurnallar çıxacaq. Jurnallar çıxandan sonra mütəxəssis o jurnallara baxıb müəyyən bir fikir söyləyə bilər ki, o fikrin də 100% dəqiqliyi yenə də sual altındadır. Kim deyir desin, yəni mən də desəm, Həsən də desə, digər də desə, o da sual altındadır. Yəni sadəcə proqnoz verə bilər ki, filan fakültədə keçid balı təqribən bu olacaq. İndi sual olunur, jurnallar nə vaxt çıxacaq? İmtihan verildisə, bütün prosesin yekunlaşması üçün ən az bir 14 gün bu testin yoxlanmasına gedəcək. Ən az bir 3-4 gün apellyasiyaya gedəcək. Və beləliklə, siz düşünün ki, imtihan vermişsiniz, hələ 20 gündə keçməlidir ki, bütün jurnallar çıxsın və müəllim sizə bir dəqiq söz deyə bilsin. No, aydındır, 690-a bir söz deməyə ehtiyac yoxdur, 690 onsuz da gəlir. Yəni, sən keçidin, 100 balı keçmirsənsə blokdan, 100 balı keçmirsənsə blokdan və buraxılışdan da 100 balı keçmirsənsə, yəni ümumi toplam balında 200-ü keçibsə, bu o deməkdir ki, sən fakültə yazıb tapa biləcəksən, burada heç bir problem olmayacaq. Amma 100 balı keçməmirsənsə, burada fikir söyləmək biraz çətindir. Çünki jurnal olmalı da sonra söylənir, bir fikir söyləniyor. Bu səbəbdən də mən ümid edirəm ki, suallar aydındır. Aydın deyilsə, bu videonun altında kommentlərdə yazırsınız ki, məsələn, mənim bu nə demək olar, bu söz başa düşmədim, bu anlayışı başa düşmədim, mən cavablandırmağa çalışam. Lakin, indidən heç kim bir daha təkrarlayıram. Bir söz deyə bilməz ki, dəqiq bu fakültənin keçid balı nə qədər olacaq? Hə, bizim uşaqlara mən özüm kömək edəcəm, kimlər ki, mənim tələbələrimdir. Onlara mən özüm kodlaşdıracam ki, problem yaşamasın. Lakin, özünüz kodlaşdırma eləyəndə ən azından abituriyent jurnallarınız olsun, kimdənsə məsləhət alın. Görün ki, vəziyyət nə yerdədir. Bunu, məsələn, gözlüyümlü kodlaşma aparmayın. Yəni, heç bir şey əlinizdə olmadan, heç bir belə deyək ki, tutaq ki, ixtisas seçimi zamanı nələrə diqqət yerinə yetirmək lazımdır. Tutaq ki, sənin var 650 balların, götürmürsən Bakı Ali Neft Məktəbini yazmışsan, orada da bu jurnala baxmamışsan, plan yeri orada elə fakültə seçmişsən ki, 10 nəfərdir. Amma ardınca ixtisas seçimi cədvəlinə baxırsan ki, aha, 650-ni keçən, deyək ki, 27 nəfər var. Bu o deməkdir ki, sən əgər bir dənə fakültə yazmışsansa, o da bunu yazmışsansa,
27 nəfər 10 nəfər belədir, 10 nəfərlik yer uğrunda mübarizə aparırsa, bunların 17-si 650-dən yuxarıdır. Bir dərə bu yerə düşə bilməz axı. Deməli 17-si çöldə qalmalıdır. Ardınca deməli ehtiyat olaraq məsələn deyək ki 20 nəfərlik bir fakültə də yazmaq lazımdır ki, 10 burada, 20 burada. Eləsin cəmi 30. Səndən də qabaqda deyək ki 27 nəfər var. Aydındır ki sən artıq düşmüsən. Yəni bunlar hamısı hesablanmalıdır. Amma hesablama necə aparılır və s. belə axı bunları indi izah etmək üçün ayrıca video çəkilməlidir. Və salam, məncə sual yenə sualınız olsa kommentlərdə bildirin, mən izah edəcəm.